dəhşətli qətl hadisəsi baş verib. Oğul öz atasını öldürüb. Hadisənin təfərrüatları sujetimizdə. Hadisə Cəlilabad rayonunun Göytəpə şəhərində qeydə alınıb. Nizami küçəsində yaşayan Dadaşov Oqtay Feyzuloğlu aralarında yaranan ailə münaqişəsi zəminində baş verən mübahisə zamanı əlindəki küt alətlə atası Dadaşov Feyzulla Qaraşoğluna zərbə endirib. Zərbə nəticəsində yerə yıxılan Feyzulla Dadaşov hadisə yerində keçinib. Qonşuların bildirdiyinə görə hadisə gecə saatlarında baş verdiyi üçün qətildən xəbərsizdilər. Yalnız səhər saatlarında Feyzulla Dadaşov gilin darvazalarının açıq olduğunu görəndə onun öz əcəli ilə öldüyünü düşünüblər. Lakin aparılan tibbi ekspertiza nəticəsində mərhumun oğlu tərəfindən qətlə yetirildiyi aşkar olub. Faktla bağlı araşdırma aparılıb. Hürrə Əliyeva, Təyyar Nəsirli, Vüqar Qaliboğlu, Spice, Cəmalab.